Sosial şəbəkənin ulduzu, bir paylaşımla rekord qıran Nahidə Babaşlı yeni mahnısından danışdı. Klip çəkdik biz o mahnıya, 4 gün əvvəl yayınlanıb və trendlərdə artıq ilk sıralarda yerimizi almışıq. 300 mindən çoxdur, baxış gəlib 4 gün içərisində. Gəlməz tanıram bəxtimi birdən ağar arısı, qaşlarda ağardı. Şansı gətirənlərdəndir. Vəfa Birşəmi mənim zapslarımı götürür studiyada. Və bir gün özü bəstələmişdi bunu. Onun üçün də öz yeri ayrı olan bir mahnı idi. Özü oxuyacaqdı əslində. Oxudu, çox xoşuma gəldi. Dedim ki, bu mahnını verərsən mənə. O dedi ki, canla başla verərəm sənə. Uğurlar və bol baxış arzu edirik. Oldu sayaraq gözləmişəm hər gecə yarı. Geç gəlmədədir yar, yenə olmuş gecə yarı. Yatmışam bir Allah, o yoldu daha bir mənim.